Əmanətlərin sığortalanması ilə bağlı bəzi dəyişiklik gözlənilir. Əmanətlərin sığortalanması fondunun icraçı direktoru Azad Cavadov bununla bağlı açıqlama verib. Dəyişikliklərdən biri budur ki, əgər bir vətəndaşın bankda krediti varsa, onun bura qoyduğu əmanət sığortalanmış olsun. Hazırda bankda əmanəti olanlar həmin bankdan kredit götürdükdə onların əmanətləri sığortalanmır. Bütün bunlar hələ müzakirə mərhələsindədir. İndiki şərtlər isə əmanətin qorunması üçün onun maksimum 30 min manat və 12 faizlə yerləşdirilməsini tələb edir. Əmanətçilərə də pullarını banka qoyarkən bunu nəzərə almaq tövsiyə edilir. Azad Cavadovun əhaliyə başqa məsləhətləri də var. Yaxşı olar ki, bölüşdürülməsi, yəni qısa müddətli pullar təbii ki, manatda saxlanılacaq, kari hesablarda olan vəsaitlər, amma müddətli pullar isə dollar və ya digər valyutalarda saxlanılır məsləhətdir. Yəni bir hissəsini manatda, bir hissəsini dollarda, çünki manatda dəyər qazanarsa, dollar da itirəcək. Dollar da əgər qazanarsa manat da itirəcək. Bunlar bir-birinin qarşılıqlı olduğuna görə, yəni bölüşdürülüb saxlanılması ən yaxşıdır.